Azərbaycanın Ermənistan tərəfindən işğal edilmiş Dağlıq Qarabağ bölgəsində özünü Qondarma Respublikanın prezidenti kimi təqdim edən Araik Artunyan Azərbaycan Silahlı Qüvvələrinin erməni mövqelərinə güclü zərbələr endirdiyini və cəbhə xəttinin bir neçə istiqamətində içərilərə doğru hərəkət etdiyini etiraf edib. Artunyan bu barədə yaydığı video müraciətdə açıqlama verib. Bəzi bölgələrdə Azərbaycan cəbhə xəttini yarmağa və daha dərinə doğru hərəkət etməyə müvəffəq olub deyə o qeyd edib. Çarəsiz qaldığını açıq göstərən Artunyan, xaricdə yaşayan erməni diasporası nümayəndələrini də Qarabağda döyüşlərə qoşulmağa çağırıb. Eyni zamanda Ermənistandakı qardaşlarımızı çağırıram. Həlledici an gəldi, vətəni qorumaq üçün vaxt gəldi. Dəstəyiniz çox vacibdir. Sizin burada fiziki varlığınızı və ölkənin müdafiəsində iştirakınızı gözləyirik. Qeyd edək ki, Ermənistanda vəziyyət o yerə çatıb ki, işğalçı ölkə döyüşlərə 1-ci Qarabağ müharibəsi iştirakçılarını da məcburi cəlb edir. Bundan əvvəl isə Ermənistanda ordudan son bir ildə təxris olmuş bütün hərbçilərin hərbi komissarlıqlara çağrıldığı məlum olmuşdu. Amma qanuna görə son bir ildə təxris olmuş çağırışçılar hərbi xidmətə yenidən cəlb oluna bilməz. Bir neçə gün əvvəl sosial şəbəkədə yayılan videoların birində isə Qondarma rejimin başçısının erməni əsgərlərini toplayaraq onları döyüşdən geri çəkilməməyə, dincələrək yenidən müharibəyə qayıtmağa çağırdığını görünürdü.